Bu gün prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Füzuli rayonuna səfər ediblər. Dövlətimizin başçısı və birinci xanım Füzuli rayonunun Qaraxanbəyli kəndində 27 sentyabr anım gününə həsr olunmuş xatirə lövhəsinin önünə gül dəstələri qoyublar. Dövlətimizin başçısı burada çıxış edib. Sonra prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva anım günü ilə əlaqədar saat 12.00-da Vətən müharibəsi şəhidlərinin xatirəsini 1 dəqiqəlik sükutla yad ediblər.